Hər vaxtınız xeyir. Həftənin son buraxılışında Amerikan səsi efirində Fərid Ordiyevdir. Günün əsas xəbərləri. Tofiq Yaqublunun işi üzrə növbəti məhkəmə iclası keçirilib. Dövlətə xəyanətdə ittiham olunan jurnalist həbsdə aclıq aksiyasına başlayıb. İlqar Məmmədov bildirib ki, son hədislər Azərbaycana daha böyük rüsvayçılığı gətirəcək. Trump TikTok platformasına ABŞ-da qadağa qoyur. İndi isə daha ətraflı. Bakının Nizami rayon məhkəməsində hakim Nəriman Mehdiyevin sədrliyi ilə Müsavat Partiyası və Milli Şuranın üzvü Tofiq Yaqublunun işi üzrə növbəti məhkəmə iclası keçirilib. Demək, məhkəmə prosesi yenə ondan başladı ki, yenə məni içəri buraxmaq istəməyiblər və onun mübahisəsi gedirdi və dava qırğın gedirdi ki, buraxsınlar və hakim bəhanə gətirirdi ki, pandemiyadır, öz zalda 10 nəfərdən artıq olmaz, amma qeyd edeyim ki, bu boyda binada ən balaca zalı seçiblər. Necə olur ki, o tərəfdən, yəni ki, 8 stoldu, 3 nəfər orada oturur, 1 nəfər, ən az 3 nəfər orada otura bilər. Hətta buna belə hakim qərar razı olmadı və buraxmadı. Və Tofiq Yaqub bəyan elədi ki, əgər növbəti dəfə mənim yaxınlarım məhkəmə prosesinə buraxılmasa, mən aclıq elan eləyəcəm. Çünki məhkəmə prosesi açıqdır, böyük zalda eləyə bilərlər, bir stul məsafəsi qoyub ən yaxınlarla görüşə bilər. Biz həm həbsxanada görüşə bilmirik, beləsə məhkəmədə görmək imkanımız olsa da, burada da süni şəkildə əngəllər yaradırlar. Məhkəmə prosesində demək vəsadətlər verildi, vəkilin vəsadəti oldu. Bir də Tofiq Yaqubunun ki, o anten dairəsində olan telefon danışıqlarını keçən dəfədən hakimdən tələb edirdi ki, siz o anten danışıqlarına olan vəsadəti təmin edin və telefon danışıqlarının çıxarılsın ki, kim nə vaxt zəng edir. Çünki Cəbrayılovlar qeyd edir ki, güya 102 saat 15-21-də zəng ediblər, amma hadisə olub 15-25-də. Yəni necə olur ki, hadisə olmamışdan qabaq onlar artıq 102-yə zəng edib bundan bağlı məlumat verir. Bugün də dırnaqarası zərər çəkənlərin dindirilməsi oldu. Qeyd edeyim ki, hakim, dövlət ittihamçısı və Cəbrayılovlar və onların vəkili, onlar bir komanda şəklində fəaliyyət göstərirdilər. Yoldaşı, məsəl üçün, Elxan Cəbrayılov ifadə verəndə, Cəvahir Cəbrayılov ona dəstək verirdi, onun ifadəsindən düzəliş edirdi, vəkil edirdi, müstəntiq edirdi, hakim çaşbaş qalanda onları yönləndirirdi. Bu artıq hamısını göstərir ki, bu həbsdir, siyasi həbsdir və burada məqsəd yalnız Tofiq Yaqubunu həbsdə saxlamaq və hamısı bu şəhər boxtanın ortağıdırlar. Avqustun 6-sında Bakı Ağır Cinayətlər Məhkəməsində dövlətə xəyanətdə ittiham olunan Xəbərman.com saytının baş redaktoru Polad Aslanovun işi üzrə növbəti məhkəmə iclası keçirilib. O, 2019-cu ilin iyunun 12-sində saxlanılıb. Bugün Bakı Ağır Cinayətlər Məhkəməsində Polad Aslanovun məhkəmə prosesi davam etdi və məhkəmə prosesinə iki hal şahidi gətirmişdilər. Şahidlərdən biri Samir Zeynalov idi. Hansı ki, Samir Zeynalov Dövlət Təhlükəsizlik Xidmətinin birbaşa əli ilə Polad Aslanov hərbi xidmətdə olan vaxtı ictimai vəkil kimi cəmiyyətə sırınan və heç bir ali təhsili olmayan, hətta hərbi xidmət dönəmində belə bu insan əskər öz başına orada hərbi xidmət dönəmində elədiyi qanunsuzluqlara görə həbs həyatı yaşayan bir şəxs olubdu və o Polad hərbi xidmət dönəmində olanda bilirsiniz ki, o qeyri-qanuni. Xəbərman.com və Press.az.com saytlarının təsisçisi və redaktoru Polad Aslanov istintaqda hüquqlarının pozulmasına və qeyri-obyektiv məhkəmə təyiqatına etiraz əlaməti olaraq aclıq elan edib. O, ona münasibətdə ədalətin bərpa edilməsi və cinayət işinə xitam verilməsi üçün müdaxilə etməsi xahişi ilə Prezident İlham Əliyevə müraciət edib. Jurnalistin həyat yoldaşı Gülmira Aslanova müraciətin mətnini mediada yayıb. Aslanov dövlət başçısına müraciətində xatırladır ki, 2019-cu il iyunun 12-sində saxlanıldıqdan dərhal sonra o və onun ailə üzvləri Dövlət Təhlükəsizlik Xidmətinin əməkdaşları tərəfindən təzyiqə və şantaja məruz qalıb. Aslanovun sözlərinə görə onun təqibinə hələ 2018-ci ilin əvvəllərində Eşq Səfəri MMC-nin rəhbəri Fəxri Həsənovun TTX əməkdaşlarının bu firmanın Məşhəd və Kərbəlaya göndərdiyi hər bir ziyarətçidən 10-20 dollar alması ilə bağlı müraciətin Xəbərman.com saytına yayması səbəb olub. Aslanov iddia edir ki, məlumatın nəşrindən sonra TTX-dan ona rüşvət müqabilində nəşri silməyə təklif olunub. O təkliflə razılaşmayıb və çəkisinin 42 kilogram olmasına və hərbi xidmətə yararsızlıq haqqında bilet olmasına baxmayaraq apreldə 29 yaşında hərbi xidmətə göndərilib. Orada xidməti bitirdikdən sonra Aslanovun sözlərinə görə DTX nümayəndələrindən və onun nəzarəti altında olan saytların rəhbərlərindən ona əməkdaşlıq təklifləri daxil olurdu. Real Partiyasının lideri İlqar Məmmədov Amerikan səsinin müsahibəsində partiyanın təsis qurultayı və bir çox məsələlərdən danışıb. O, həmçinin son həbslərə də toxunub.
Biz de tənqidi münasibet gösteririk. Biz hesab edirik ki, Azərbaycan hakimiyyətinin əlində ciddi sübut yoxdursa, bu işi buraxsın. Həqiqətən video materiallar, yəni sənin video sübutun yoxdursa, digər maddi sübutların yoxdursa məhkəmədə təqdim et. Bu iş buraxılmalıdır, qapadılmalıdır. Sadəcə hansısa ifadələr əsasında, kiminsə şahid ifadələri əsasında bu adamlara inandırıcı hökm oxuya bilməyəcəksiniz. Və bu Azərbaycana daha da böyük rüsvayçılıq gətirəcək indiyə qədər olan deməli tiplərdə hansından ki biz bir millət olaraq ancaq zərər çəkmişik. Ona görə əgər həqiqətən video materiallar, digər maddi materiallar, sübutlar varsa bu işi görsün, amma həmin hətta bu istintaq dövründə biz hesab edirik ki bu həbs olunan insanlar azadlığa buraxılmalıdır. Çünki onlar bizim fikrimizcə istintaq üçün heç bir təhlükə yaratmırlar. Eyni zamanda təkcə şahid ifadələri əsasında ittiham və hökm irəli sürmək, hökm vermək, heç kim bunu qəbul eləməyəcək, heç kim buna inanmayacaq. Müsahibəni tam olaraq amerikansesi.org web saytımızdan izləyə bilərsiniz. Dünyaya baxış proqramını izləyirsiniz. Prezident Donald Trump cümə axşamı Çinin iki mobil tətbiqi ilə işləmələri qadağan edən sərəncamı imzalayıb. Sərəncama əsasən ABŞ şirkətlərinə TikTok-un sahibi ByteDance və WeChat-in sahibi Tencent şirkətləri ilə işləmələri qadağan edilir. Çin şirkətlərini hədəf alan sərəncam 45 gündən sonra qüvvəyə minəcək. Analitiklər deyir ki, Trumpın bunun üçün qanuni səlahiyyətə sahib olub-olmadığı hələ ki məlum deyil. Sərəncam Trump administrasiyası və ABŞ qanunvericiləri tətbiqə dair şəxsi məlumatların toplanması və məxfili protokolları ilə bağlı narahatlıqlarını dilə gətirdikdən sonra imzalanıb. Lakin onlar bu iddiaları dəstəkləyəcək heç bir dəlil irəli sürməyiblər. Hər iki şirkət məlumatları Çin hökuməti ilə bölüşmədiyini bildirib. Mən bir yerdə açıq-aşkar məxfili problem olduğunu gördüyü də ilk səs-küy salan adamam. Deyə mobil təhlükəsizlik mütəxəssisi Will Strafach keçən ay Associated Press-ə bildirib. Lakin biz hələ TikTok-un açıq-aşkar qayda pozuntusunu aşkar etməmişik deyə o əlavə edib. Təhlilçilər Çinin qisas alacağını gözlədiklərini bildirir. Dövlət katibi Mike Pompeo çərşənbə günü bildirib ki, təhlükəsizliyin narahatlığı səbəbiylə ABŞ tətbiq mağazalarında Çin tətbiqlərinin satılmasına icazə verilməyəcək. Hazırda dünyada milyonlarla insan bu iki mobil tətbiqdən istifadə edir. Və sonda ABC nəşri İspaniyanın keçmiş kralı Juan Carlos'un maliyyə qalmaqalından sonra şəxsi təyyarəsi ilə Əbu Dabiyə yola düşdüyünü və orada Emirates Palace otelində qaldığını yazır. Artan korrupsiya ittihamları ilə üzləşən 82 yaşlı Juan Carlos bazar ertəsi qəfildən İspaniyanı tərk etmək qərarını elan etmişdi. Lakin onun harada olduğu rəsmi olaraq təsdiqlənməmişdi. ABC Parisdən Əbu Dabiyə doğru gedən şəxsi təyyarənin yolda İspaniyanın şimal-qərbindəki Vigo şəhərində dayanaraq Juan Carlos 4 təhlükəsizlik işçisi və başqa bir şəxsi götürdüyünü bildirib. İspaniyanın kral tərəfdarı ABC qəzetin bildirdiyinə görə, Əbu Dabinin Əl-Batayin hava limanına çatdıqdan sonra keçmiş kral və ətrafındakılar helikopterlə hökumətə məxsus Emirates Palace otelinə aparılıb. İspaniya sarayının sözcüsü Juan Carlosun harada olduğu haqda məlumatının olmadığını bildirib, keçmiş kralın vəkili də məsələ ilə əlaqədar şərh verməyib. Sosial mediada Juan Carlosun Dominikan Respublikasında lüks bir kurortda, digərləri isə gəncliyinin çox hissəsini keçirdiyi Portuqaliyada olduğunu söylüyor. Lakin hər iki ölkənin rəsmiləri onun gəldiyi barədə məlumatlarının olmadığını bildiriblər. Bu həftə dünyaya baxışda sizə çatdıracaqlarımız bu qədər. Amerikan səsinin efirindən mən Fərid Ordiyev sizlərlə sağollaşıram. Hələlik.